Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma abad. İnşallah Allah Azze ve Celle'nin yardımıyla yeni bir derse başlayırız. Yani ders her zaman, her mekanda kıyamete kadar kuvvede olan, aktual olan, her birimizin ac olduğu, havaya, suya ihtiyacımızdan daha çok ihtiyacı olan bir mevzudur. Hansı ki onun havaya, suya ihtiyacımızdan daha çok ihtiyacımız var. Ancak en az önem verdiğimiz, ehemmiyet vermediğimiz bir mevzu. Önemli olmayan, bize göre önemli olmayan bir mevzu. Hansı ki Kur'an'ın büyük bir hissesi, hadislerin, sünnenin büyük bir hissesi bundan bahsedir, bundan danışır. Bu da nedir? Müslümanın, müminin nicat tapması için, xilas olması için onda zaruri olan, gerekli olan sifatlar, müminlerin sifati. Kitab ve sünnette xilas olan müminler ve biz. Yani kitab ve sünnet bizim güzgümüzdür, terazimizdir. Kitab ve sünnetle baş başa kalarak özümüzü hemen güzgüde ne eləyəcəyik? Ölçəcəyik. Hemen terazide de özümüzü ölçəcəyik. Yani bir insanın, bir misal verim, üst başı dağınıq, toz torpağı içerisinde, saçı dağınıq, üzü çirkli, bərbad vəziyyətdə bir insandır. Özünü səliqəyə salmaq istəyir. En birinci onun neye ihtiyacı var? Güzgüye. Güzgüye bakmalıdır ki özünde olan həmin o naqisliklerini eləsin, düzəlsin. Ve kitab ve sünnet de, Quran ve sünnet de bu bakımdan müminin güzgüsüdür. Həmçinin bu dərslər bizi ağır bir yükün altına soxacaq. Bir sorumluluk, bir yük yükləyəcək bizə. Allah katında məsuliyyətimizi artıracaq bir dərslərdir. Yəni paslaşmış fitnelerden, lazımsız söz söhbətlerden, qeybətdən zülmətə çevrilmiş, o nur zülmətə çevrilmiş qəlbimizin oyanması üçün zəruri olan bir dərslərdir. Eyni zamanda bu dərslər bizim sadiq olduğumuzu, yoxsa yalancı olduğumuzu, Allah katındaki değerimizin ne olduğunu, verdiğimiz veyahut vereceğimiz əhdən ne kadar vəfalı olacağımızı, ne kadar sadiq olacağımızı açıqlayacak, bizim özümüze beyan edecek bir dərsdir. Hansı ki Ömer bin Xattab radiyallahu anhu deyir ki, qiyamət günün hesabı gelmezden evvel özünüzü hesaba çekin. Qiyamət günü Allah sizi imtihan etmezden evvel özünüzü imtihan edin. Kim dünyada imtihan ederse, özünü imtihan ederse, kıyamet gününün imtihanı yüngül olar. Yani özümüz özümüzü Allah'ın bizi hesaba çekmezden evvel özümüz özümüzü çekeceğimiz bir mevzular. Bu mevzu da nedir? Kur'an ve sünnetten özümüzü hesaba çekecek. Yani Kur'an'da ve sünnette müminlerin vəsifləri, sifətləri. Eğer bizde bu vəsiflər varsa, onu daha da gözəlləşdirməyə çalışacağıq. Ki varsa da mütləq naqisdir. Kitab ve sünnette Allah ve Resulünün beyan ettiği şekilde bizde bu sifatların olması uzak bir ihtimaldır. Yox, eğer yoxdursa var gücümüzle bacardığımız kadar özümüzde onu formalaştırmağa, bərqərar etmeye çalışacağız. Səbəb nədir? Neye göre? Çünkü səbəbini Allah Azze ve Celle izah edir. Allah Azze ve Celle Müminun surasında buyurur ki, قَدْ اَفْلَهَ الْمُؤْمِنُونَ Müminler iflah oldu, nicat tapdı, xilas oldu. Hansı müminler? اَلَّذ۪ينَ هُمْ فِي صَلَاتِهِمْ خَاشِعُونَ O müminler ki namazlarında huşu içerisindedirler. Namazlarını huşuyla kılarlar. Yani nicat tapmağın səbəbi, yolları. Demek ki bizim təkcə mümin ismiyle isimlənməyimiz nicat tapmaq için kifayet değil. İbn-i Qayyim Rahimahullah bu ayını şerh ederken buyurur ki, Allah Azze ve Celle nicat tapmaq için huşunu, namazda huşuyla namaz kılmağı şart kesti.
Bu o deməkdir ki, hər mümin nicat tapmayacaq. Möminlərin hər birisi nicat tapmayacaq. Kimlər olacaq? Birinci səbəblərdən biri, namazlarını xuşu ilə qılanlar. Yəni, bizim üçün əl çatmaz olan, gec əldə edib, tez itirdiyimiz bir əməl. Xuşu elə bir əməldir ki, biz onu çox çətinliklə əldə edirik. İtirdiyimiz zaman da çox asanlıqla itiririk. Yəni, şeytanın daima bizdə görmək istəmədiyi və bizdən uzaqlaşdırmaq üçün gecə-gündüz çalışdığı hal. Allah Əzə və Cəllə şeytanın bu hiləsindən bəhs edərkən buyurur ki, şeytan dedi ki, sonra onların qarşılarından və arxalarından, sağlarından və sollarından gələcəyəm və sən onların əksəriyyətini şükür edən görməyəcəksən. Yəni, namaz qıldığın zaman şeytan gələcək önündən, arxandan, sağından, solundan vəsvəsə verəcək və sən insanların əksəriyyətinin şükür etdiyini görməyəcəksin. Yəni, etdiyimiz ibadətlərdən ləzzət almamamızın, namazlara tənbəl-tənbəl yanaşmamızın, namazı bir ibadət yox, bir adət, bir yük, bundan tez canım qurtarsın, xilas olaq deyərək qılmamızın ən böyük səbəblərindən biri nədir? Namazda xuşunun olmaması, xuşusuz olaraq namaz qılmamız. Allah Əzzə və Cəllə Bəqərə surəsində buyurur ki, وَاسْتَعِينُ بِالصَّبِرِ وَالصَّلَاةِ وَاِنَّهَا لَكَب۪يرَةٌ اِلَّا عَلَى الْخَاشِعِينَ Namaz və səbirlə Allahdan yardım istəyin. Həqiqətən bu, yəni nə? Namaz. Xuşulu olan, Allahdan qorxan, təqvalı olan kəslərə yüngüldür. Bəqərə 45-ci ayədə. Yəni, Allah Əzə və Cəllə özü bəyan etdi ki, namaz yalnız xuşu ilə qılanlara rahatdır. Ancaq xuşusuz qılanlar üçün nədir? Namaz bir ağır bir əməldir, bir işgəncədir. İbn-i Qeyyim Rahim Ahla Medar cüssəlikində bu rəvayəti gətirərək buyurur ki, Hüzeyfə radiyallahu anhu buyurur ki, siz dininizdən ilk olaraq xuşunu, son olaraq isə namazı itirəcəksiniz. Dininizdən ilk olaraq xuşunu, son olaraq namazı itirəcəksiniz. Hətta elə namaz qılanlar da olacaqdır ki, bunun onlara heç bir faydası toxunmayacaq. Bu namazın onlara heç bir xeyri olmayacaq. Məscidə daxil olarkən orada heç bir xuşu görməyəcəksən. Buyurur, arxasınca buyurur ki, bu gün o qədər də uzaqda deyil. Hüzeyfə radiyallahu anhə deyir ki, bugün o qədər də uzaqda deyil. Əgər bugün o qədər də uzaqda deyilsə, deməli, biz artıq bugünün içindəyik. Əgər qəlbdə xuşu olarsa, bunun əlamətləri bədən üzvlərində də görülər. Çünki qəlb hökumdar, bədən üzvləri isə onların əsgərləridir. Qəlbdə xuşu olmasa, bədən üzvləri də nə olar? Bədən üzvlərində də onun keyfiyyəti itər. Ona görə Hüzeyfə radiyallahu anh buyurur ki, münafiqliyə xas olan xuşudan özünüzü qoruyun. Ondan münafiqliyə xas olan xuşunun nə olduğunu soruşduqda belə cavab verir. Vücudunda xuşunun əlamətləri göründüyü halda qəlbin bu əlamətlərdən bixəbər olmasıdır. Zahirən özünü xuşulu kimi göstərirsən, ancaq qəlbində xuşudan heç bir əlamət yoxdur. Fudayl İbni İyad rahimahullah buyurur ki, İnsanın qəlbindəki xuşu daha artıq xuşu qəlbindəki xuşudan daha artıq xuşu göstərməsi xoşa gəlməzdir. Qəlbində xuşu azdır, bədənini isə xuşulu göstərirsin. Və bədəni ilə xuşulu halda namaz qılan birini gördükdə isə nə deyir? Qəlbinə işarə edərək deyir ki, ey filan kəs, xuşu burdadır. Xuşu burdadır. Xuşu nədir? Xuşu xəşəə, qorxmaq, təqva, çəkinmək mənasına gələrək, insanın həm bədəni ilə, həm ruhu ilə Allah Əzə və Cəllə təslim olması, Allah Əzə və Cəllə itaət etməsi, Allah Əzə və Cəllə boyun əyməsi. Yəni, bədənin ilə namazda, bədənin ilə
namazdan kənar işlər görməyəcəksən. Qəlbində isə qəlbin ilə namazdan kənar şeylər düşünməyəcəksən. Qəlbin namazdan kənar şeylərlə səni məşğul etməyəcək. İbn-i Qayyim Rahimahullah imandan əmələ gələn xuşu ilə münafiqliyə xaşılan xuşu arasındakı fərqi izah edərək buyurur ki, imandan doğan həqiqi xuşu qəlbin Allahın əzəməti və böyüklüyü qarşısında ciddi, məhəbbət və həya kimi hissləri ürəkdə, bədən ilə ürəkdə təşkil edən bir vəhdətdir. Qəlbində olan bu hisslər bədənlə birləşir və nə yaranır? Birlik, vəhdət yaradır. Və ürəkdəki xuşunu bədən üzvlərin timsalında müşahidə etmək olar. Münafiqliyə xas olan xuşuya gəldikdə isə onun bədən üzvlərində süni şəkildə meydana gəlməsini görmək mümkündür. Lakin bilmək lazımdır ki, ürəkdə bu xuşunun heç bir əsər əlaməti yoxdur. Bəzi sahabələrin bu barədə belə dua etməsi rəvayət olunur. İbn-i Qayyim Rahimahullah deyir ki, bəzi sahabələr bu adə dua edərək deyirlər ki, münafiqliyə xas olan xuşudan Allaha sığınırıq. Münafiqliyə xas olan xuşudan Allaha sığınırlar. Allah Azze və Cəllə buyurur ki, İnnəl müslimin vəl müslimət vəl müminin vəl müminət vəl qanitin vəl qanitət vəl sadiqin vəl sadiqət والصابرين والصابرات والخاشعين والخاشعات والمصدقين والمصدقات والصائمين والصائمات والحافظين فجورهم والحافظات والذاكرين الله كثيرا والذاكرات أعد الله لهم مغفرة وأجرا عظيم. Buyur ki, həqiqətən müsəlman kişilər və müsəlman qadınlar, mömin kişilər və mömin qadınlar, müti, xuşulu kişilər və xuşulu qadınlar, xuşu içərisində olan kişilər və xuşu içərisində olan qadınlar, doğru danışan kişilər və doğru danışan qadınlar, səbirli kişilər və səbirli qadınlar, Allaha boyun əyən kişilər və Allaha boyun əyən qadınlar, sədəqə verən kişilər və sədəqə verən qadınlar, oruç tutan kişilər və oruç tutan qadınlar, ismətlərini qoruyan kişilər və qadınlar, Allahı çox zikr edən kişilər və qadınlar üçün Allah bağışlanma və böyük mükafat hazırlamışdır. Yəni, burada Allahın bağışladığı və böyük mükafat hazırladığı kimlərdir? Onlardan biri də xuşu içərisində olan kişilər və qadınlar. Heysəm-i Məcmiz Zəvaiddə rəvayət etdiyi həsən bir hədisdə Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, bu ümmətdən ən əvvəl aradan qaldırılacaq şey, keyfiyyət, xuşu olacaq. Hətta bu zaman bir nəfər də olsun Allaha qarşı xuşulu insan görməyəcəksən. Sələflər ona görə buyurur ki, namaz ən böyük şahlara, hökmdarlara hədiyyə olan cariyələrə bənzəyir. Namaz ən böyük hökmdarlara hədiyyə olan cariyələrə bənzəyir. Bu şahlara iflic, çəpköz, kör, əl ayağı sınıq, xəstə, kifir, həyasız, pozğun və ya ölü, ruhsuz kəndis hədiyə edən insanın haqqında həmin hökmdar nə fikirləşər? Sən bir hökmdara kəniz hədiyə edirsən və burada sadalanan bütün vəsiflər o kənizdə var. Bu hökmdar sənin haqqında nə fikirləşər? Belə olan halda namaz barədə necə zənn etmək olar ki, bir halda ki, bəndə onu Allahın rizasını qazanmaq üçün yerinə yetirir və bununla hər şeydən uca olan Rəbbinə yaxınlaşır, lakin Allah gözəldir və yalnız gözəl olan şeyləri qəbul edir. Ruhsuz bir kölənin azadlığa buraxılması təqdirə layiq və mümkün bir şey olmadığı kimi, ruhsuz bir namaz da gözəl şəkildə yerinə yetirmək mümkün deyil. Yəni, sən bir kölə azad edirsən, ancaq kölənin meydini azad edirsən. Namazı da ruhsuz qıldığın zaman, yəni buna bənzəyir. Allaha təqdim etdiyin namaz, yəni buna bənzəyir. Xuşunun hökmü nədir şəriətdə? Üstün görüşə görə, Şeyx Əl-İslam İbn-i Teymiyyə Rahimahullahın rəyinə görə, xuşu vacibdir. Xuşu namazın vaciblərindəndir. Xuşu nədir? Namazın vaciblərindəndir.
Allah Azze ve Celle buyurur ki, səbr etmək və namaz qılmaqla Allahdan kömək diləyin. Həqiqətən bu ağır iş olsa da, Allaha iman gətirənlər üçün ağır deyildir. Xuş olanlar üçün ağır deyildir. Bu aya öz-özlüyündə müti olmayan insanların, xuşlu olmayan insanların məzəmməti nəqs etdirir. Burada Allah Azze ve Celle tərəfindən olan məzəmmət, yəni tənqid, vacibi tərk etməyə və harama əməl etməyə görə olur. Xuşu demək nədir? Vacibdir. Vacibin hökmü nədir şəriətdə? Usul fiqdə vacib. Mə əmərə bihi şəriə alə vəchil ilzəm. Şəriətin qəti bir vəcihlə əmr etdiyi bir şey. Qəti bir hökmlə əmr etdiyi şey. Hökmü nədir? Yusibu fəiluhu imtisalən və yəstəhəqqül iqabu mə tərəkəhu. Boyun əyərək onu edən əcr qazanır, onu tərk edən isə günahı, əzabı haqq edir. Xuşu vacibdirsə, xuşunu tərk edən nədir? Əzabı haqq edir. Ona görə İbn-i Qayyim rahimahullah namaz qılanları 5 qismə böldüyü zaman onlardan birini də zik edir. Nə deyir? Onlardan bir də namazı xuşusuz qılarlar. Bunlar qıldığı namaza görə hesab verəcəklər, günah qazanırlar, qıldıqları namaza görə. Yəni, təsəvvür edin ki, biz günahdan xilas olmaq üçün, kafir olmamaq üçün, Allah qatındakı hesabımız olmasın deyə namaz qılırıq, buna baxmayaraq, yenə günah qazanırıq, namazımızda belə günah qazanırıq. Səbəb nədir? Namazın vacibi olan xuşunu tərk etməyimiz. Ona görə İbn-i Qayyim rahiməhullah buyurur ki, xuş haqqında buyurur ki, əgər sən namaza dolduğun zaman, bədənin Allahın evinə tərəf yönəldiyi zaman, qəlbin Allaha tərəf deyil, Allahdan qeyrisinə tərəf yönələrsə, onda Allah da bilir ki, sən yalancısın. Bədənin Allahın evinə tərəf yönəlib, qibləyə tərəf yönəlib, amma qəlbində Allah yox, Allahdan qeyrisinə yönəlib. Onda Allah bilir ki, sən yalancısın. Əgər namaza başladığın zaman Allahu Əkbər deyə istiftah təkbirini gətirdiyin zaman Allahu Əkbər, Allah ən böyükdür dediyin zaman qəlbində Allahdan daha böyük bir şey varsa həmin vaxtı qəlbin Allahı yox, başqasını düşünürsə onda Allah bilir ki, sən yalancısan. Yəni bu o qədər nədir? Vacib, o qədər əzəmətli, o qədər yükümlü bir əməldir. Allah Rəsul sallallahu aleyhi ve sellem xuşunun faydası əzəməti haqqında buyurur ki, Allah Teala insanlara gün ərzində 5 vaxt namazı vacib buyurmuşdur. Kim gözəl şəkildə dəstnamaz alıb, onları vaxtı vaxtında qılsa, rükusuna və xuşusuna tam riayət etmiş olsa, Allah həmin insanı bağışlamağı özünə söz vermişdir. Həmin insanı bağışlamağı Allah özünə söz vermişdir. Buna riayət etməyən üçün isə Allah tərəfindən heç bir vəd yoxdur. Belələrini istəsə bağışlayar, ya da istəsə nə edər? Əzab edər. Hədisi Əbu Davud Sünəndə rəvayət etmişdir. Yəni, bütün bunlardan sonra bəlli olur ki, biz həm xuşunu yaradan səbəbləri, həm də insanın xuşusunu ortadan qaldıran səbəbləri bilməliyik. Ki, namazlarımızda nə eləyək? Bu xuşunu özümüzdə bərqərar edək, təmin edək. İbn-i Teymiyyə rahiməhullah Məcmül Fətavada 22-ci cəd 606-cı səhifədə buyurur ki, iki amil xuşunun yaranmasına kömək edir. 1. Xuşunu yaradan amillərin güclü olması. 2. Xuşudan yayındıran, insandan xuşunu aparan amillərin zəifliyi. Xuşunu yaradan amillərin güclü olması üçün bəndə dediklərini başa düşməyə, hərəkətlərinin mahiyyətini dərk etməyə çalışmalı, Quranın qirayəti, zikir və dualar ətrafında düşünməli və sanki Allahı görürmüş kimi onunla ünsiyyətdə olduğunu fikrində saxlamalıdır. Şübhəsiz ki, namaz qılan hər hansı bir insan namaza durduğu zaman öz Rəbbi ilə danışır. Allah Rəsul sallallahu aleyhi və səlləm insanda xuşunun mahiyyətini belə ifadə edir. Ehsan nədir? Ehsan haqqında Cəbrail aleyhissalam ondan soruşduğu zaman nə deyir? Ehsan sənin Allaha sanki onu görürmüşsən kimi ibadət etməyindir. Sən onu görməsən belə,
O seni görür. Ente abudullaha ke enneke terahu. Allah'a ibadet, elə ibadet edirsən ki sanki onu görürsən. Fe in lem terahu fe innehu yarake. Sen onu görməsən də o seni görür. Yəni bəndə hər dəfə namazın ləzzətindən zövq aldıqca, ona möhkəm bağlandıqca nə olur? Bunun imanı, təqvası daha da artır. Bu da yalnız ortaya xuşunun çıxması ilə mümkündür. Yalnız xuşu ilə namaz qılmaqla mümkündür. Allah Resulü sallallahu aleyhi ve sellem ona görə buyurur ki, sizin dünyanızda mənə qadınlar və ətirlər sevdirildi. Və namaz gözlərimin nuru oldu. Qadınlar və ətirlər sevdirildi, namaz isə gözlərimin nuru oldu. Başqa bir hədisdə Allah Resulü sallallahu aleyhi ve sellem Bilal radiyallahu anh buyurur ki, qalx azan ver, bizi namazdan xilas et. Demir, deyir ki, bizi namazla yüngülləşdir. Bizim kimi demir, dur azan ver, namaz qılaq qutaraq. Deyir, qalx azan ver, bizi namazla yüngülləşdir. İkinci nədir? Xuşunu pozan amillərin aradan qaldırılması. Hər bir insan ürəyini ona adiyyatı olmayan saptırıcı fikir və düşüncələrdən təmizləməyə çalışmalı və götür-qoy edərək namazın məqsədindən yayındıran amillərdən xilas olmalıdır. Bu da hər bir məndənin, hər bir qulun öz vəziyyəti ilə bağlıdır. Vəsvəsələrin çoxluğu, şübhələrin və pis hisslərin artmasından yaranır. Belə olan halda ürək əsir olduğu sevimli istəklərə və dəf etməyə çalışdığı xoşagəlməz ünsürlərə bağlanır. İbn Teymiyyə rahimehullah nə deyir? Qəlb zəif olarsa, nə olar? Xoşagəlməz fikirlərlə, uzun arzularla, boş-boş xəyallarla məşğul olar və bunların əslinə çevrilir. Xuşunu yaradan səbəblər nələrdir? Ki, biz bunları bilək ki, nə edək? Namazlarımızda bizə fayda versin. Birinci, namazı gözəl şəkildə hazırlaşmaq. Gözəl şəkildə dastırmaz almaq. Dişləri misvaqla təmizləməyə fikir vermək. Çünki az sonra Quran oxunacağı üçün ağzın təmizlənməsi və gözəl qoxlu olması nədir? Qəlbin təqvasındandır, xuşudandır. Ona görə Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, ağzınızı Quran üçün təmizləyin. Ağzınızı Quran üçün təmizləyin. Allah Azze ve Celle Araf suresi 31. ayda buyuruyor ki, ey Adem övladları, her ibadet vaxtı gözel libaslarınızı giyinin. Demeli, xuşunun əlamətlərindən, səbəblərindən, xuş əldə etməyin səbəblərindən bir nədir? Gözel paltarlar giyinmək. Namaz qılarkən gözel libas giyinmək. Futboldan gəlib tərli maykayla, dizdən aşağı dəni şortikinlə, çirkin pasın içində tər ilənən paltarla namaz qılacaqsa, burada xuşu gözləmək lazım deyil. Xuşu gözləmək nədir? Əbəsdir. Ona görə də nə lazımdır? Allah Əzə və Cəllənin huzuruna çıxdığımız üçün gözəl paltarlar geyinmək, ətirli paltarlar geyinmək. İkinci səbəb, namazda təmkin və arxayınlıq. Allah Resul sallallahu aleyhi ve sellem namazı elə təmkin və rahat qılardı ki, hətta onun bütün oynaqları öz yerinə alardı. Namazını lazım şəkildə yerinə yetirməyənə və bunu yetirməyənə də bunları əmr edərək deyərdi. Bunları yerinə yetirməyincə heç birinizin namazı tam olmaz. Yəni namazı tələsərək qılmaq olmaz, təmkin və arxayınlıqla. Əbu Qatədə radiyallahu anhu rəvayət edir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem deyib buyurur ki, oğruların ən pisi öz namazından oğurluq edəndir. Kimsə soruşdu, ey Allahın elçisi, axı insan namazından necə oğurluq edə bilər? Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, rukusunu və səcdəsini tamlıqla yerinə yetirməyərək, rukusunu və səcdəsini tam yerinə yetirməyərək namazından oğurluq edən. Əbu Abdullah Əl-Əşari radiyallahu anhudan rəvayət olunur ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur, rukusunu tamamlıqla yerinə yetirməyən, səcdədə
quş kimi dimdikləyən kəs bir iki xurma yeyib, lakin heç bir fayda əldə etməyən ac insana bənzəyir. Bir iki xurma yeyir, onun aclığı getmir, həmin insana bənzəyir. Yəni, namazını təmkin və arxayınlıqla tələsmədən qılmayan insanın Allaha qarşı xuşusu olmasından danışmağa dəyməz. Çünki tələskənlik nədir? Xuşunu ortadan qaldıran bir əməldir və qarğa buğdanı dimdiklədiyi kimi namaz qılan kəsin əslə xuşusu olanmaz. Üçüncü amil nədir? Namazda ölümü xatırlamaq. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, namaz qılarkən ölümü xatırla. Çünki insanın namaz qılarkən ölümü xatırlaması onun namazını gözəlləşdirməsi üçün ən layiqli üsuldur. Və növbəti namazı qılmağa əmin olmayan insan kimi namaz qıl. Namazı elə qıl ki, bu sənin sonuncu namazındır. Bundan sonra namaz qılmayacaqsan. Bu hədisi də İmam Suyuti, Əbu Davud, Təbərani rahimahullah rəvayət etmişdir. Əbu Ayb Əl-Ənsari radiyallahu anhu buyurur ki, Allah Rəsul sallallahu aleyhi ve sellem vəsiyyətində dedi, namaz qılarkən sanki son namazını qılırmışsan kimi qıl. Namazı elə qıl ki, sanki son namazını qılırsan. Dördüncü, namazda oxunan ayələr və dualar barəsində düşünmək, fəhm etmək. Namazda oxunan ayələr və dualar haqqında fəhm etmək. Allah Azze və Cəllə buyurur ki, Kitabun ənzəlnahu iləykə mübərəkun liyədəbbəru əyətihi və liyətəzəkkərə ulul əlbəb. Kitabı mübarək olaraq nazil edən odur. Nə üçün? Ayələri barəsində düşünəsiniz və ağıl sahibləri ibrət alsın deyə. Deməli, kitab Quran nə üçün nazil olub? İnsanlar onun ayələri barəsində düşünsünlər və ağıl sahibləri ibrət alsın deyə. Yəni Allah Azze və Cəllə buyurur ki, Furqan surəsində وَالَّذِينَ اِذَا ذُكِرُوا بِآيَاتِ رَبِّهِمْ لَمْ يَخِرُّ عَلَيْهَا سُمَّنْ وَعُمْيَانَ Buyurur ki, onlara Rəbbinin ayələri xatırlandığı zaman o ayələrə qarşı kar və kör kimi davranmazlar. Möminlər onlara ayələrin, Allahın ayələri xatırlandığı zaman kar və kör kimi davranmazlar. İbn-i Cərir Ət-Təbari Rahimahullah buyurur ki, mən Quranı dərk etmədən, yəni oxuduğu ayələrin təfsirini, mənasını bilmədən oxuyan insanlara təəccüb edirəm. Axı o bu qiraətdən necə zövq ala bilər? Mənasını bilməyən adam necə zövq ala bilər? Quranı dərk etmək üçün, zövq almaq üçün onu təkrar-təkrar oxumaq lazımdır. Allah Rəsul sallallahu aleyhi ve sellem bir gecə namazında səhərə qədər bu ayəni oxuyub ağlayardır. İn tu'azzibuhum fə innahum ibadukə və in təğfir ləhum fə innəkə əntəl azizul həkim. Allah Azze və Cəllə buyurur ki, əgər onlara əzab edərsən, onlar sənin qullarındır. Əgər onları bağışlasan, şübhəsiz ki, sən daima üstün hikmət sahibisən. Bir ayəni Allah Rəsul sallallahu aleyhi ve sellem səhərə qədər oxuyardı, təkrar-təkrar və ağlayardı. O ayənin əzəməti haqqında tədəbbür edərdi. Sahabələrdə olan Qatada İbn Numan radiyallahu anhu təəccüd namazını yalnız İxlas surəsini oxuyaraq və ondan başqa heç bir ayə əlavə etmədən qılardı. Səhərə qədər yalnız İxlas surəsini oxuyardı. Səid İbn Übeyd Ət-Tai rahimahullah deyir ki, Səid İbn Cübeyr Ramazan ayında namazında bizə imamlıq edərkən onun tez-tez bu ayəni oxumasını eşitdim. Quranı və Peyğəmbərimizə göndərdiyimizi yalan hesab edənlər mütləq biləcəklər. O zaman ki, boyunlarına halqalar və zəncirlər olduğu halda sürünəcəklər. Cəhənnəmə tərəf odda yandırılacaqlar. Cəhənnəmə tərəf sürünəcəklər, odda yandırılacaqlar. Əbu Abdullah Kunyəli bir kişi deyir ki, bir gecəni Həsən Əl-Basrinin yanında keçirdim.
Gecenin bir vaxtı namaza durdu və səhərə qədər yalnız bu ayəni təkrar-təkrar oxudu. Əgər Allahın nimətlərini sayacaq olsanız, sahib qurtara bilməzsiniz. Səhər açılanda ondan soruşduq, ey Əbu Səid, demək olar ki, sən bütün gecəni ancaq bu ayəni oxudun. Bunda məqsədin nə idi? Həsən Ülbəsir Rahim Ahla buyurur ki, bu ayədə götürüləcək ibrətlər vardır. Gözləri bir dəfə açıb yummağın özü iki neymətdir. Gözləri bir dəfə açıb yummaq iki neymətdir. Allahın bizə məlum olmayan neymətləri isə daha çoxdur. Harun ibn Rabi'a el-Üseyd rahimahullah gecələr təəccüd namazına durarkən bəzən bu ayəni səhərə qədər ağlaya-ağlaya oxuyardı. Allah Azze ve Celle buyurur ki, gətirilib od üstündə saxlandıqları zaman sən onların kaş ki biz dünyaya qaytarıb Rəbbimizin ayələrini yalan hesab etməyəydik və möminlərdən olaydıq demələrini görəydin. Bu ayəni səhərə qədər oxuyub ağlayardı. Allah Azze ve Celle buyurur ki, daha doğrusu İbn Hibban sahib bir sənədlə buyurur ki, Ata İbn Əbu Rabiyadan, onun belə deməsi rəvayət olunur. Mən və Übeyd İbn Amr Ayşə radiyallahu anhın yanına gəldik. İbn Amr dedi ki, ey Ayşə, Allahın elçisində şahid olduğun heyratamiz bir hadisəni danış. Ayşə radiyallahu anhə ağladı və dedi, bir gecə Allah Resul sallallahu aleyhi ve sellem namaza durdu və mənə dedi, ey Ayşə, bu gecə Rəbbimə ibadət etmək üçün məni rahat bırax. Dedim ki, ey Allahın elçisi, Allah'a and olsun ki, yanımda olmaq, sənin yanında olmağı mən çox istəyirəm. Həmçinin səni sevindirən şeylər də mənim üçün sevimlidir. Sonra Allah Resul sallallahu aleyhi ve sellem ayağa qalxdı. Təharət aldı və namaza başladı. Dəstəmaz aldı və namaza başladı. Dayanmadan ağlayırdı. O qədər ağlamışdı ki, göz yaşları ilə öncə dizlərini, sonra isə namaz qıldığı yeri islatmışdı. Elə bu arada Bilal radiyallahu anhu gəlib çıxdı. O Allah Resul sallallahu aleyhi ve sellemin sübh namazına çağırmaq üçün gəlmişdi. Allah Resul sallallahu aleyhi ve sellem ağlayan vəziyyətdə gördükdə dedi, ey Allahın elçisi, sən ağlayırsan, axı Allah Azze ve Celle sənin keçmiş və gələcək bütün günahlarını bağışlamışdır. Allah Resul sallallahu aleyhi ve sellem buyurur ki, Allah'a şükür edən bəndə olmayın mı? Bu gecə mənə elə ayələr nazil oldu ki, onu oxuyub düşünməyənlərə vay olsun. Onu oxuyub düşünməyənlərə vay olsun. Beşinci xuşunu yaradan əlamətlərdən nədir? Hər ayənin oxunuşundan sonra fasilə vermək. Ayələrin bu cür qirayəti mənanı dərk etmək və onun haqqında düşünə bilmək üçün ən faydalı bir üsuldur. Və bu Allah Resul sallallahu aleyhi ve sellemin sünnəsidir. Ümmü Sələmə radiyallahu anhu buyurur ki, Allah Resul sallallahu aleyhi ve sellem qirayət haqqında danışanda buyurur ki, Allahın elçisi Bismillahirrahmanirrahim deyər və fasilə edərdi. Sonra Elhamdülillahi Rabbil Aləmin deyər və yenə fasilə edərdi. Sonra Ər-Rahmanirrahim ayasını oxuyar və yenə fasilə edərdi. Sonra Məliki Yevmiddin deyər və yenə fasilə edərdi. Beləliklə Allah Resul sallallahu aleyhi ve sellem ayələr arasında mənanın bağlanması olsa belə hər ayədən sonra fasilə edərdi. Ayədən sonra nə elədi? Fasilə edərdi. Altıncı xuşunu yaradan əlamətlər nədir? Namaz qılan hər bir kəs bilməlidir ki, Allah Azze ve Celle namazda ona cavab verir. Allah Azze ve Celle ilə danışır və Allah Azze ve Celle ona cavab verir. Allah Resul sallallahu aleyhi ve sellem buyurur ki, Allah Azze ve Celle buyurur, mən namazı qulumla öz aramda iki hissəyə böldüm və quluma dilədiyi hər şey veriləcəkdir. Bəndə Elhamdülillah Rabbil Aləmin dedikdə Allah Teala buyurur, qulum mənə həmd etdi. Bəndə Ər-Rahman Rahim dedikdə Allah Azze ve Celle buyurur ki, qulum mənə səna və mərifət oxudu.
Ben de Məliki Yevmiddin dedikdə Allah Azze ve Celle buyurur ki, qulum məni öyüb məhd etməyimə layiq olduğumu təsdiq etdi. Öyüb məhd edilməyə layiq olduğumu təsdiq etdi. Qul İyyəkə nə'budu və İyyəkə nəstə'in dedikdə Allah Azze ve Celle buyurur ki, bu mənimlə qulum arasındadır və quluma dilədiyi hər şey veriləcəkdir. Qul İhtinə sıratəl müstəqim, sıratəl ləzinə ənəamtə aleyhim, qayrəl məqdubi aleyhim vələ dalin dedikdə Allah Azze ve Celle buyurur ki, bu mənim qulumdur və quluma dilədiyi hər şey veriləcəkdir. Yəni insan Fatihanı oxuduğu zaman bunları düşünməlidir. Düşünməlidir ki, Allah Azze ve Celle sənə cavab verir. Sən Allahdan istədiyin şeyi dərk etmirsənsə, qəlbin tamamilə başqa yerdədirsə, Allah Azze ve Celle sənə necə cavab versin? Yəni bu hədisi İmam Müslim rivayet etmişdir. Yenə Əbu Davudun sünnəndə gələn hədisi Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətən sizlərdən biri namaza durduğu zaman öz Rəbbi ilə danışır. Buna görə də danışınıza fikir verin. Rəbbinizlə danışırsınız. Danışınıza fikir verin. Səbəblərdən 7-ci. 7-ci nədir? Namazda səcdə yerinə baxmaq. Həkimin müstədrəkində gələn hədisdə Ayşə rədiyallahu anhadan gələn hədisdə buyurur ki, Allah Resulü sallallahu aleyhi ve sellem namaza durduqda başını azacıq əyər, baxışlarını isə yerə dikərdi. Başqa bir rivayətə isə deyilir ki, Allah Resulü sallallahu aleyhi ve sellem Kəbəyə daxil olduqda oradan çıxana da gözlərini səcdə edilən yerdən çəkməzdi. Təşəhhüd üçün oturduqda isə hərəkət etdirərək işarə etdiyi barmağına baxardı. Allah Resulü sallallahu aleyhi ve sellem bu cür namaz qılmasını xəbər verən mənbələrdə deyilir ki, o təşəhhüd üçün oturduqda şəhadət barmağı ilə qibləyə doğru işarə edər və gözlərini ona zilləyərdi. Başqa bir rivayətdə isə deyilir ki, şəhadət barmağı ilə işarə edər və gözünü ondan çəkməzdi. Xuşunun səbəblərindən 8-ci. Bu əhəmiyyətli olanlarındandır. Hamısı əhəmiyyətlidir. Namazda oxunan surə və duaları tez-tez yeniləri ilə əvəz etmək. İnsan həmişə eyni surə oxuduqda və ya eyni dua etdikdə artıq o adiləşir və vərdiş halına keçir və insan bundan ləzzət ala bilmir. Ancaq fərqli-fərqli surələr oxuyan hər kəs hər dəfə müxtəlif mənalarla üzləşir və qəlbində tədəbbür, xuşu yaranır. Çünki Quran daim diridir. İnsan hər dəfə oxuduqca yeni şeylər kəşf edir. İnsan var görürsən ki, 10 ildir namaz qılır, İxlas, Fələq, Nas, başqa heç bir ayə oxumur. Bundan başqa heç bir ayə oxumur, heç bir ayə bilmir. O surələr nə qədər əzəmətli olsa da, nə qədər böyük mənalar olsa da, insan o surələrdən heç nə tədəbbür edə bilməz. Çünki artıq 10 ildir eyni şeyi təkrarlaya durur. Ondan nə ləzzət ala bilər, ondan nə şəfa ala bilər. Onun haqqında düşünməz, onu fəhm etməz. Ona görə vacibdir ki, nə edəsən? Yeni surələr, yeni dualar əzbərləyəsən. Ki, namazda bunu oxuyaraq, namazda xuşu yaradasın. 9-cu şeytandan Allaha sığınmaq. Şeytanın ən əsas vəzifəsi insanı namazdan yayındırmaq, onun əcrindən məhrum etmək, əksinə namaza görə ona günah yazılmasına səbəb olmaqdır. Bütün ibadətlər də belədir. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, qul oruç tutur, ancaq tutduğu orucdan ona ac və susuzluqdan başqa heç nə yoxdur. Namaz da belədir. Yəni Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, qul namaz qılar. Qıldığı namazdan ona 10-da 9, 10-da 8, 10-da 7, 10-da 6 və belə davam edir ki, hətta 10-da 1 qədər əcr var. Yəni namaz qılırsan, qıldığın namazdan 10 əcrdən yalnız birini əldə edirsən ya da heç etmirsən. Ona görə İbn Abbas radiyallahu anhı nə deyir? Sənin namazın yalnız sənin namazı dərk etdiyin qədərdir. Namazdan nəyi dərk edirsənsə, nəyi anlayırsansa namazın o qədərdir.
Onun o tarafa senin namazın değil. Ebu As radiyallahu anh'ı da rivayet olunur ki, bir defa Allah elçisi sallallahu aleyhi ve selleme dedim ki, şeytan beni namaz kılarken namazda meşgul edir. Başımın üstüne alarak mene mani olur ve beni çaştırır. Bundan necə xilas olum? Allah elçisi dedi ki, bu şeytana xənzəb deyilir. Ona sen, onun sənə yaxınlaşdığını hiss etdikdə Allah'a sığın və üç dəfə sol tərəfini yüngülcə tüpür. Əbu'l-As radiyallahu anh buyurur ki, Allah Resulü sallallahu aleyhi ve sellem bu tövsiyəsindən sonra belə etdiyimi və Allah Taala'nın onu qorduğunu gördüm, məni qorduğunu gördüm. Belə etdim və Allah Azze ve Celle ne elədi? Məni şeytandan qorudu. Bu hədisi də Müslim rivayet etmişdi. Əli sələflərdən biri bir gün pulunu torpağa bastırır. Pulunu bastırır torpağa. Sonra isə bastırdığı yeri unudur. Bir nəfər ona yeri xatırlaması üçün namaz qılmağı məsləhət görür. O da durub namaz qılır və bu zaman bastırdığı yeri xatırlayır. Məsləhət verən insandan sən onun pulu bastırdığı yeri namaza xatırlayacağını hardan bildin deyə soruşduq, nə deyir? Deyir ki, bildim ki, şeytan unutduğu yeri onun yadına salmağa, fikrini namazdan yayındırmağa yalnız namaza yaxınlaşacaq. Unutduğu yeri xatırlamaq isə həmin adam üçün həddən artıq mühüm bir məsələ idi. Həqiqətən elədir. Görürsən ki, namazda o qədər elə şeylər ağlına, yadına gəlir ki, 40 il oturub fikirlərsən, sən bunu ağlına gətirməzdin. Bu sənin yadına düşməzdi. Nədir? Ona görə yadına düşür ki, onun bastırdığı pul əhəmiyyətli bir şeydi. Yəni, namaz bizə hər şeydən əhəmiyyətli olmalıdır ki, başqa bir şey yadımıza düşməsin. Bu da İbn Teymiyyə rahimahullah nəql edir. Həmçinin xoşunu yaradan səbəblərdən 10-cusu, 10-cudur, sələfin namazdakı vəziyyətinə diqqət etmək. Sələfin namazdakı vəziyyətinə diqqət etmək, xoşunun artmasına və insanların bu tərzdə namaz qılanların təqlid və qiftə etməsinə gətirib çıxarır. Həmin şəxslər mehrabda namaza durub istiftah duasını oxuyarlar. Dayandıqları məkanın insanların aləmlərin Rəbbi qarşısında dayandığı bir məkan olduğunu fərqinə vararlar. Qorxudan ürəkləri titrəyər, ağıllarını itirərdilər. Mücahid rahimahullah buyurur ki, sələfdən biri namaza durduğu zaman hiss etdiyi Allah qorxusunun təsirindən ətrafa baxmaz, nəzəri namazdan yayındırmaz, namaz qıldığı yerdə olan xırda daşlarla yaxud boş mənası şeylərlə məşğul olmaz və dünya işlərini fikrindən də keçirməzdi. İnsanlar Abdullah ibn Zübeyr radiyallahu anh'ın namaz qılarkən yerə sancılmış ağaca bənzədirdilər. Bir dəfə o səcdə vəziyyətində olarkən mancanaq onun yanından ötüb keçir və paltanın bir hissəsini aparır. Lakin o yenə də başını səcdədən qaldırmış. Mancanaq bu, o zamanki bu, indiki top deyək də, iri daşları raqatqa deyirlər bizdə. İri daşları atan silah o zamanki. O sapan bunun paltanın bir tərəfini aparır, yenə nə eləyir? Başını səcdədən qaldırmır. Yəni, namazı belə qılarlar. Məsləmə ibn-i Bəşşər məsciddə namaz qılır. Birdən məscidin bir hissəsi uçur, insanlar ayağa qalxaraq qaçmağa başlayır. O isə namazdaydı və nə baş verdiyini hiss etmirdi. Və bizə məlumdur ki, onlardan bəziləri namaz qılarkən atılmış paltara bənzəyir. Bəziləri hər şeydən uca və böyük olan Allah qarşısında dayandıqda namaza dayandıqda sifətlərin rəngi qaşardı, sifətləri qızarardı. Bəziləri isə namaz qılarkən sağ və sol tərəflərində kimlərin dayanmasını belə bilmirdilər. Sələflərdən bəziləri dəstnamaz alarkən sifətlərinin rəngi saralardı. Onlardan bu barədə soruşduqda belə cavab verədilər. Mən kimin qarşısında dayanacağımı dərk edirəm. Namaza hazırlaşarkən rəngləri sarılardı. Niyə görə? Deyir ki, İndi mən kimin qarşısında dayanacağımı düşünürəm, dərk edirəm. Namaz vaxtı gəldikdə Ali ibn Abi Talib radiyallahu anhu ayaqları titrəyər və rəngi saralardı.
Ondan səndən nə olub deyə soruşduqda belə cavab verərdi. And olsun Allaha ki, əmanəti qaytarmağın vaxtı çatıb. O elə bir əmanətdir ki, Allah Taala onu göylərə, yerə və dağlara təklif etdi. Onlar qorxdular və bunu daşımadılar. Bunlar imtina etdilər. Mən isə onu daşımağı qəbul etdim. Yəni namaz elə bir əmanətdir. Onu zay etmək nədir? Bu əmanəti xəyanətdir. Səid Ət-Tənuxi namaz qılarkən onun yanaqlarından saqqalına süzülən göz yaşları kəsilməzdi. Bir çox tabiyyəndən namaz qılarkən üzlərinin rəngi dəyişər və belə deyirlər. Mənim kimin qarşısında dayanacağımı və kiminlə danışacağımı bilirsinizmi? Sizlərdən hansının qəlbində bu cür Allah qorxusu var? Amr ibn Abdülqeyisdən soruşurlar, sən namazda öz-özünə danışırsan mı? O da, mənim üçün namazdan daha sevimli bir şey varmı ki, onun haqqında da fikirləşim? Namazdan daha sevimli bir şey yoxdur ki, mən onun namaz haqqında yox, onun haqqında fikirləşim. Biz sənə eləyirik, öz-özümüzə danışırıq. Həmin Amr ibn Abdülqeyis deyirlər ki, biz isə öz-özümüzə danışırıq. Yəni, öz-özümüzə danışırıq nədir? Namazda danışırıq, yox. Namazda başqa şeylər düşünürük. Öz-özümüzə danışırıq, başqa şeylər danışırıq. Amr ibn Abdülqeyis buyurur ki, cənnət huriləri və bu kimi şeylər haqqında deyə soruşurlar. Onlar xeyr, bu barədə deyil, öz ailəmiz və mal dövlətimiz haqqında deyə cavab verirlər. Amr ibn Abdülqeyis deyir ki, bədənimə nə qədər çox nizə batsaydı, bu mənim üçün namazda dünya işləri haqqında fikirləşməkdən daha yaxşı olardı. Səid ibn Muaz buyurur ki, məndə üç keyfiyyət vardır ki, əgər bunlar düşündüyüm hər bir vəziyyətdə məndə olsaydı, düşdüyüm hər bir vəziyyətdə məndə olsaydı, onda mən olardım. Birincisi, mən namaz qılarkən fikrim yalnız namazda olur. İkincisi, Allahın elçisindən nə isə bir şey eşitdikdə, heç vaxt onun doğruluğuna şübhə etməzdim. Üçüncüsü isə hər dəfə dəfin mərasimində iştirak etdiyim zaman vəfat edən şəxsin o dünyada tutulacağı sorğu sual haqqında fikirləşərdim. Hətəm Rahiməhullah deyir, mənə əmr olunan namaza görə qalxır, Allah qorxusu ilə yeriyir, hər hansı bir işə xoş ümid və niyyətlə ona başlayıram. Allahı layiq şəkildə təkbir edir, Allahu Əkbər deyirik, Quranı düşünərək aydın və ağır-ağır oxuyuram. Rukunu ruhən və cismən Allah qarşısında kiçilərək edir, səcdəni isə təvazökarcasına edirəm. Təşəhhüdü tamamlıqla oxuyuram. Salamı namazın qəbul olacağı ümidi ilə verirəm. Sırf Allahın rizasını qazanmaq naminə namazı başa çatdırıram. Sonra özümü təqsirləndirməyə başlayıram. Qorxuram ki, birdən namazım qəbul olunmasın. Bunun üçün də bütün səy və cəhdlərimi səfərbər edərək öylənə kimi bu cür ibadət etməyə çalışıram. Əbu Bəkir Əs-Sibği Rahiməhullah deyir ki, iki imamın dövründə yaşamaq mənə nəsib oldu. Lakin onların heç birindən hədis eşitmədim. Onlardan biri Əbu Hatim Ər-Razi, digəri isə Muhammed ibn Nasir Əl-Mərvazi idi. İbn Nasir Əl-Mərvaziyə gəldikdə onun namazı kimi gözəl namaz görmədim. Eşitdiyimə görə bir dəfə namaz qılarkən eşşək arısı onun alnına qonaraq sancır. Qan üzünə axmağa başlasa da heç bir hərəkət etmədən namazını davam etdirir. İbn Teymiyyə Rahiməhullah namaza durarkən bədən üzvləri titrəyərdi. Bütün bədənə nə eləyərdi? Titrəyərdi. Bütün bunlar insanda namazda xuşunu yarada biləcək amillərdəndir. Ki bunları yadda saxlamalı və gücümüzün yetdiyi qədər əməl etməliyik ki, ən azından hesaba çəkiləcək bir namazımız olmasın. Allah Əzə və Cəllə öz rəhmətindən əcir yaza bilər. Ən azından cavab verəcək, namazımıza görə cəza görəcək bir namazımız olmasın.
İkinci dedi ki, namazda huşunu ortadan kaldıran amilleri bilmek. Bunlar huşunu yaradan amilleriydi. Sonra nedir? Huşunu ortadan kaldıran o şeyler ki senin kalbinin huşunu aparır. Onları bilmek. Nedir? Birinci, insanın fikrini yayındıran yerlerde namaz kılmamak. Enes radiyallahu anhu rivayet edir ki, Ayşe'nin nazik, naxışlı ve rengarenk parçadan perdesi var idi. Onu da evin bir tarafına asmıştı. Allah Resulü sallallahu aleyhi ve sellem bunun için ona belə dedi. Bu parçanı buradan götür. Çünkü onun təsvirleri namazda gözümün önüne gelir ve fikrimi yayındırır. Demek ki, sen fikrini yayındıran naxışlı xalçalar, bərbəzəkli parıltılı şeyler nədir? Bundan çekinmeli ki, fikrimizi yayındırmasın. Başka bir hadisdə Allah Resulü sallallahu aleyhi ve sellem namaz kılmak için Kəbəyə daxil olur. Ve orada gözüne iki qoç buynuzu sataşır. Namazı kılıp kurtardıktan sonra ise Osman el-Həcbiyyə belə deyir. Sənə buynuzların üstünü örtməyi demeyi unuttum. Çünkü Beytul Haram'da namaz kılarken insanın fikrini yayındıran her hansı bir şey olması gereksizdir. Həmçinin insan gerek cemaatin gür hareket ettiği yerlerde, ses köylü mühitte, birbiriyle söhbət edenlerin yanında ve insanların yığışıp söhbət ettiği bütün yerlerde, kafelerde, çayxanalarda, bazarlarda, toylarda namaz kılmaktan çekinsin. Həmçinin insan imkan dahilinde, imkan olduqca isti ve soyuq yerlerde de namaz kılmamalıdır. Elə məhz buna göre de Allah Resulü sallallahu aleyhi ve sellem yayın qızmar vaxtında zöhr namazını sərinlik düşənə qədər təxirə salardı. İbn Qayyim rahimahullah bu barədə buyurur ki, şübhəsiz ki, qızmar havada namaz qılmaq insanın Allaha qarşı olan xuşusunu aparır. Və insan belə bir şəraitdə namazı yalnız tələm-tələsik və əsəbi halda qılır. Belə bir şəraitdə namaz sərinlik düşənə qədər təxirə salmaq əmr etmək Uca Allah Azze ve Celle hikmetindendir. Belə ki, burada məqsəd bədənin həm qəlbən, həm də ruhən namaza hazır olması, xuşu ilə namaz qılınmasıdır. Yəni, namaz xuşu o qədər mühüm bir şeydir ki, namazın vaxtlı ən vacib namazın şərtlərindəndir. Namazı vaxtı-vaxtında qılmaq ən gözəl əməllərdəndir, düzdürmü? İbn-i Məsud'da gələn hədisdə Allah Resulü sallallahu aleyhi ve sellemden soruşur ki, İbn-i Məsud, Allah'a en sevimli əməl hansıdır? Es-salatu alə vaqtihə. Vaxtında qılınan namaz. Buna baxmayaraq Allah Resulü sallallahu aleyhi ve sellem namazı vaxtından gecikdirir. Əsrə qədər, sərinləşdirənə qədər. Nə üçün? Xuşuya görə, xuşunun əhəmiyyətinə görə. Xuşunun əzəmətinə görə. Həmçinin ikinci... Naxışlı, bəzəkli, qarışıq, rəngli paltarda namaz qılmaq. Ayşə radiyallahu anhudan rəvayət olunur ki, Allah Resulü sallallahu aleyhi ve sellem dama-dama zolaqlı bir köynək giyinmiş və bununla da namaz qılmışdı. Namazı bitirdikdən sonra paltarın zolaqlarına baxaraq belə deyir, bu köynəyi Əbu Cəhm ibn Hüzeyfəyə aparın, mənə isə zolaqsız və bəzəksiz bir köynək gətirin. Çünki bu köynək elə indicə namaz qılarkən fikrimi yayındırdı. Üçüncü, ayaq yolu ehtiyacını ödəmədən namaz qılmaq. Namazda xuşluyu pozan amillərdən, xuşunu aparan amillərdən belə də insanın sidik kimi, sidik və nəcis kimi ifrazatını ödəmədən namaza durmasıdır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, əgər insan özündə belə bir ehtiyac duysa, cemaat namazına gecikəcəyi halda belə ilk növbədə öz ehtiyacını ödəməlidir. Yine Allah Resulü sallallahu aleyhi ve sellem buyurur, eğer sizlerden biri iqamı oxunduğu zaman ayaq yolunu ehtiyacı duysa, ayaq yoluna geçsin. Yani ehtiyacını ödemeden sıkıntı içerisinde namaz kılmak olmaz. Yine Ebu Davud'un sünnende buyurur ki, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, yemek hazır olduğu zaman, hemçinin sidiye veya ifrazata ihtiyaç duyulduğu zaman namaz kılınmaz. La salata limen hadarat at-ta'am ve la yuhafizu al-akhbisan. İki xəbisi
və sıxıb saxlamaqla və yemək hazır olduğu zaman namaz yoxdur. Dördüncü, mürgülü halda, yuxulu halda namaz qılmaq. Ənəs İbn Məlik radiyallahu anhu rəvayət edir ki, Allah Rəsul sallallahu aleyhi ve sellem buyurur, əgər sizlərdən biri namaz qılarkən mürgüləsə, onda gedib yatsın ki, hətta namazda nə deydiyini bilsin. Bunun səbəbi Ayşə radiyallahu anhudan rəvayət olunan bir hədistə qeyd olunur ki, belə ki, Allah elçisi sallallahu aleyhi ve sellem buyurmuşdur, əgər sizlərdən biri namaz qılarkən mürgüləsə, onda gedib yatsın ki, yuxusuzluğu geçsin. Çünki mürgülü halda namaz qılan insan istiğfar etmək əvəzinə yuxulu olduğundan özünü söyə bilər. Yəni bu həqiqətən belədir. İstər namazda olsun, istər digər zikirlərdə olsun, insan yuxulu olduğu zaman ağzı dolaşır, nə deyiliyini bilmir. Hətta bir qardaş danışır ki, bir kəs namazdan sonra zikirlər edərkən o qədər yuxulu olur ki, Sübhanallah, Sübhanallah deyir, bir də ayələr keçəşib Sübhanallah əvəzinə strahovka deyirmiş. Yenə vəziyyət. Ona görə yuxulu olmaq nədir? Bacardığın qədər yuxunu alana qədər yat, sonra namaz qıl. Yəni bu həm namazda, həm də başqa vaxtlarda baş verə bilər. Hətta duaların qəbul olunduğu bir zamanda baş verə bilər. Ola bilər ki, sən duaların qəbul olunduğu zaman yuxulu halda dua edirsən, özünə dua etmək əvəzinə bəd dua oxuyursan, özünə lənət oxuyursan, xəbərin yoxdur. Həmçin səbəblərdən danışan və yatanın yan yörəsində namaz qılmaq. Allah Rəsulü sallallahu aleyhi ve sellem nə danışanın, nə də yatanın yan yörəsində namaz qılmayın deyir, deyərək bunu qadağan etmişdir. Çünki danışan insanın söhbəti, yatan insansa ehtimal olan hər hansı bir hərəkəti namaz qılan fikrini yayındıra bilər. Xattabi rahimahullah buyurur ki, danışan insanların həndəvərində namaz qılmağın hökmü İmam Şafi və İmam Əhməd İbn Həmbələ görə məkruhdur. Çünki onların söhbəti namaz qılanın fikrini namazdan yayındırır. Yatan insanın yan yörəsində namaz qılmağın qadağan olunmasını göstərən dəlillərə gəlincə isə Əbu Dad və İbn Həcər kimi elm xadimləri, alimlər onların zəif olduğunu iddia edirlər. Buxari rahimahullahın səhihində gələn bir hədisdə buyurur ki, Ayşə radiyallahu anhu buyurur ki, mən Allah Rəsul sallallahu aleyhi ve sellemin qarşısında yatmağına uzandığım halda Allah Rəsul sallallahu aleyhi ve sellem namaz qılardı. Həmçinin səbəblərdən, xoşunu aparan səbəblərdən biri də nədir? Namaz qılarkən önə tüpürmək. Namaz qılarkən önə tüpürmək xoşuya zidd olan bir hərəkətdir və bu Allaha qarşı bir ədəbsizlikdir. Allah Rəsul sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən biri namaz qıldığı zaman öz qarşısında tüpürməsin. Çünki o namaz qıldığı zaman Allah onun qarşısındadır. Başqa bir hədisdə isə buyurur ki, sizlərdən biriniz namaz qılar zaman öz qarşısında tüpürməsin. Çünki o namaz qıldığı müddətdə hər şeydən uca və ulu olan Allahla danışır. Sağ tərəfinə də tüpürməsin. Çünki sağ tərəfində mələk vardır. Tüpürməli olsa ya sol tərəfinə, ya da ayağının altına tüpürsün və bunun üstünü torpaqla örtsün. Başqa bir rəvayətdə buyurur ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən biri namaz qıldığı zaman bilməlidir ki, o öz Rəbbi ilə danışır. Rəbbi də onunla qiblə arasındadır. Heç biriniz öz qibləsi tərəfə tüpürməsin. Tüpürməli olsa ya sol tərəfinə, ya da ayağının altına tüpürsün. O zaman məsciddər torpaq olduğu üçün, torpağın üzərində qıldığı üçün insanlar ayağının altına tüpürməkdə və yaxud sol tərəfini tüpürməkdə bir problem yoxdur. Ancaq bizim zamanımızda biz ya polun üstündə, ya xalçanın üzərində qıldığımız üçün neyin idik? Yəni, üstümüzdə bir salfetka mı deyim, bir dəsmal mı deyim, daşıyaraq onu cibimizdən çıxarıb ona tüpürməkdə bir qabahat yoxdur. Yəni, ola bilər ki, bəlğamlısan, tüpürməlisən. Yəni, namazdaykən belə sən salfetkayın içində tüpürməyində bir qəbahət yoxdur. Bu, caizdir. Bütün bunlar namazda şəriətin bizə yüklədiyi,
Ve Allah katında keçerli olan Allah'ın vəd etdiyi, bağışlayacağı qullardan olmaq üçün səbəb olacaq amillərdir. Bunlara əməl etsək, gücümüzün yetdiyi qədər. Allah'ın vədi var bağışlayacağına. Yox, əməl etməsək, Allah'la bizim aramızda heç bir vəd yoxdur. Bu, möminlərin sifətlərindən ən birincisidir. Möminlərin sifətlərindən ən birincisi. Allah Azze ve Celle izin verərsə, digər sifətlərini də hiss etsə, zikr edəcəyik. Allah Azze ve Celle bizi onu razı qaldığı şəkildə namaz qalanlarda eləsin. Allah Azze ve Celle bizi qiyamət günü namazları qəbul olunaraq fəxr edən qullarını eləsin. Allah Azze ve Celle bizi namazlarımıza görə hesaba çəkməsin. Allah Azze ve Celle bizi peşman olan qullarını eləməsin. Sübhanakallahumma bihamdik. Əşhədu an la ilahe illə ənt. Əstəğfiruka və atubu ileyk.